Sana o. Tamam. Bir vurdun ha. Can Halip, Heyan Nisanov ve mükemmel ses sahibi Alim Qasımov FM 104'te Qələbə manasıyla FM 104'te idmanda programda sizə təqdim olundu. Yeni bir ifadəsiz dostlar, mükemmel bir kompozisyonu FM 104'te dinlediniz. İlerleyen dəqiqələrdə yenə maraqlı musiqilər sizə təqdim edəcək, seçmə ifalar idmanda programında çatdırılacaq. Vətən zəfəri sloganı çərçivəsində, əziz dostlar, İdmanda proqramı yayımını davam edir. Vətən zəfəri sloganı çərçivəsində yayımımızı davam etdiririk. 596-71-04 aktivdir xanımlar və cənablar. Zəngiliyində danışaq. Niyə görə? Dünya Çempiyonatı 2022 seçmə mərhələsi çərçivəsində Azərbaycan milli komandası Portuqaliya, İrlandiya, Serbiya və Lüksemburqla qarşılaşacaq. Qrupda minimum və maksimum sizcə neçə xal toplayacaq? Fikir və düşüncələrinizi 596-71-04 şəhər telefonunda qəbul edirik. İnstagramdan bizə salamlar göndərən hər bir şəxsə təşəkkürlərimə bildirirəm. Özəlliklə Hakim Acıyev də sevgilərimizi çatdırır, bizi izləyir. İdmanda İnstagramdan bərabər 3W.spacefm.com saytından ölkənizdə və bölgənizdə nasıl olmaraq bizi rahatlıqla dinləyə bilərsiniz və həmçinin qəti dinləyici var gözləsin və həmçinin İdmanda 104 FM YouTube kanalımız var ki, kanalımıza abunə olub bütün verilişləri oradan izləyə bilərsiniz xanımlar və cənablar. Qəti dinləyicimizlə söhbətə başlayaq. Dünya Çempiyonatı 2022 seçmə mərhələsi çərçivəsində Azərbaycan milli komandası minimum və maksimum neçə xal toplaya bilər? Alo. Alo, salam. Xoş gəldiniz. Bəy, kimdən danışırıq? Xoş gördük. Necə tanıyırsınız? Təşəkkürlər. Bəhruzdurmu? Bəli, bəli. Xoş eşitdik Bəhruz. Həssiyyət başa çatdı, xoş gəlmisiniz. Dünəndən artıq yayımdayıq. Bəhruz, vətən zəfərimiz mübarək olsun. Bizi dinləyən hər kəsə. Mən də bütün Azərbaycan xalqını təbrik edirəm. Qələbə münasibətilə. Allah şəhidlərimizə rəhmət, yaralarımıza da şəfa diləyirik. Şəfa diləyirəm. Əsgərlərimizə də son sağlıq. Bəhruz, işlər necə gedir ay Bəhruz? Şükür. Karantin vaxtıdır, evlə. Qaydalara riayət edirsən, qaydalara. Bəli, SMS, maska, məsafə. İsvayəs. Spirti də yaddan çıxartma. Hə, o da öz yerində. O da öz yerində. Mən çox darıxmışdım hər bir dinləyici üçün. Həqiqətən dinləndən artıq bizə qoşulurlar. İnşallah rubrikalarımız, qonaqlarımız, yarışlarımız irəliyən günlərdə nəzərə alacaq. Bunların hamısı yavaş-yavaş yoluna düşəcək. Əsas odur ki, biz qovuşa bildik. Bəhruz, Dünya Çempiyonatı, biz dünən vurguladıq ki, 81 günlük həsrət var idi. Bu həsrət çərçivəsində Maradona'nın ölümündən tutmuş deyək ki, 2020'nin müşkəsməsi üçün La Liqası və s. çox hadisələr baş verdi. Elə bugün Dünya Çempiyonatı 2022-ci seçmə mərhələsi çərçivəsində Azərbaycan milli komandası Portuqaliya, İrlandiya, Serbiya və Lüksemburqla qarşılaşacaq. İlk dəfə də İrlandlarla düşmüşük. Minimum və maksimum neçə xal toplaya bilərik? Anıl bəy, açıqım deyim, mən Azərbaycan mülkündən əlim üzmüşəm. Yəni, 40 rəqam girib. Xal baxımından demək olsa, ola bilər göz mınzuru ya 3 xal, ya bir qələbə, bir seçə. Aha. Minimum, gəl o zaman minimumu və maksimumu alaq, hər dinləyicinə sorğu olaraq. Maksimum 4. Yəni, düşünürsən ki, evdə Lüksemburqu da bilərik də, yəqin ki. Səfər, o bir xal daha kimdən alarıq? Səfərdə Lüksemburqlardan, yoxsa İrland və Serbiyadan və yaxud da Portuqaliya mü... Aha. İkinci bir Portuqaliya sürpriz olmaz. O, Azərbaycan yığması deyil. Neçə yaşın var idi onda sənin Bəhruz? 2000 neçənci idi? 99 idi yoxsa 2000... Aha. Neçənci isən? Sən dinləm, mən kömək eləyəcəm. 14 yaşın var idi. 14 yaşın var idi. 14 yaşın var idi. 14. Kifayət qədər yaşın var imiş, ha? Bəhruz, minimum 1, maksimum 4. Qrupdan da çıxa bilməri. Qardaş Türkiyə, Niderland, Norveç, Latviya, Montenegro və Cəbəli Tariq. Nə düşünürsən? Sizə baxanda çox ilərdir, amma axır vaxtlar Millətlər Liqasında çox zəif oynadılar. Madı deyən adam heç bir şey, çox bir şey deyə bilmir, amma Türkiyə oynayır. Son sualım, çox tutmayacağım sizi. Son sualım budur ki,
Zibiyazin 4 oynar, 4 eşitçə 0 gol vurmuşuq, 0 gol bırakmışıq. Nəsə dəyişikliyi var? Sizə görə. Mənə görə yox, oyun bir ayaq atıqlığı vermir. Vermir. Tümanım yox, Zibiyazin o da cəlb gedənlərdən olarlar. Mənə elə gəlir, onun son seçmələri olar. Amma mən bugün bir xəbər oxudum ki, bu Serbiyalı U21 yığmamızın baş məşqçisi var. Abradoviç ilə müqavilə uzatmaq istəyirlər. Niyə? Onu bilmirəm. Təşəkkürlər bə. Mənasız işlərdir. Fon musiqi xoşuma gəlirmi? Əsas odur. Tanrı Türkü qorusun. Təşəkkürlər. Şəmistanın Əmir Zamanlı bu musiqiyə o qədər böyük bir nəfəs verib ki, dünən bu ifanı səsləndirdim sizə. Təşəkkürlər. 596-7104 bu Bəhruzun fikri idi. Minimum 1, maksimum 4. Xəttə dinləyici var, gözləsin zəhmət olmasa. Rəsul onları qeyd eləsin. Bəhruz minimum 1, maksimum 4 söylədi. Yekunda görə Azərbaycan milli komandası nə qədər xal toplayacaq? Alo deyəcəm. Xəbərlərim də çoxdur, çatdıracağım. Akşamınız hayırlı olsun. Hayır Nabi. Allah Nabi. Hoş geldiniz. Çok sağ olun. Çok sağ olun. İyisiniz. Teşekkürler. Allah bir kısım. Her şey yolunda mı? Kaydalara riayet edilir mi? Mütle. Bazen kimlerse zarafata aldı bu hastalığı ama görürsünüz ne kadar ciddidir. Çok ciddidir. Çok ciddi. Ben tanıdığım adamlar, kohumlar var. Ben oldu da inanırdım. Hiç onlar yolukmasaydılar da inanırdım. Onlar yolukur. Ben 100-200 saat. Amma bugün təbibdən bir sevindirici xəbər gəldi ki, o 3-1 Rusiya, 1-2, bir də Böyük Britaniyada artıq bu vaksin hazırlanır. Daha itibarlısını seçib Azərbaycanı ən tez sürətə gətirəcəklər. Şimdi deməli də, onların həm saxlama temperatur söhbəti var da. Biri var 0-70, mənfi 70 dərəcə gözəl virus, nədə onadır. Siz o qədər özünüzü yormayın. Qısa bir toxunun buna da. Səhiyyə işçilərinə və 65 yaşdan yuxarı şəxslər ilk olaraq o vaksindən bəli. Tətbiq olunacaq. İkram bəy, keçək idmana. Minimum və maksimum. Məndən qabaq zəng eləyən yoldaş bana, Bəhruz idi. Bəli, Bəhruz bəy. Minimum 1, maksimum 4 xal. O da ki, olsa-olsa yalnız Lüksemburqda olacaq. Məsələn. O ikinci möcüzə olmayacaq da. Bəhruz elə düzdür. Mən eyni şey elədim, istəyirdim də. Yadınıza gəlir o oyun, sizin yadınıza gəlir. O gəlir, əlbət gəlir. O oyun yığmadan indiki yığma nə fərqi var ki onu eləyə bilmərik? Dizis, həddən artıq böyük fərq var. Dəyim, bütün nə oynanıbsa hamısı var. Həddən artıq bu çoxdur. Oyun texnikası yoxdur, nə bilim individual oyun yoxdur, əzimkarlıq yoxdur, heç nə. Heç nə qalmayıb o millidə. Minimum 1, maksimum 4. Amma Lüksemburq da bizə Millətlər Liqasında işimiz yaman çətinə salmışdı. Zibiyazin 4 oyuna 4 məğlubiyyət yoxdur, 0 gol 0 bıraxmışıq top. Bunlar fəxr edir ki, 0 da. Belə deyirlər, mən onların da deyilim. Biz görə özümüzdə, biz niyə görə həyətdə fəxr edir ki, qol bıraxmamışıq. Qol bıraxmaq yox, qol vurmaq lazımdır. Ayaq lazımdır, qol vuran ayaq lazımdır. Bəsə ki, ayaq lazımdır, vuran ayaq olmalıdır bizdə, yoxdur. İkram bəy, çox minnətdaram. Buyurun, buyurun. Təşəkkürlər. Sıra sizlədir, 596-7104. İkram bəy, minimum 1, maksimum 4 söylədiniz dostlar. Siz də 596-7104-də zəng edə bilərsiniz. Zəng edənə kimi mən bir xəbər var, vacib bunu ötürüm sizə. Serbiyada Fərdi Dünya Kuboku güləş üzrə keçiriliriz dostlar. Yunan-Roma güləşçilərimizin mübarizəsi başa çatır. Fərdi Dünya Kubokunda Azərbaycan minisi yarışlarını Yunan-Roma güləşində yekunlaşdırdı və xəttə dinləyici var. Xahiş edirəm, gözləsin zəhmət olmasa bu xəbəri yekunlaşdırım. Belə ki, əziz dostlar, 2 bürünc və 1 gümüş medal qazanmışıq Yunan-Roma güləşçilərimiz Fərdi Dünya Kubokunda Serbiyada. Bugün qadınların yarışına start verilib. Belə ki, Tatyana Kamalçenko, çox əfsuslar olsun ki, bir mərhələ atlasa da
4'te 1 mərhələsində Rus güreşçisinə məğlub olub, 62 kilogram çəki dərəcəsində mübarizəni dayandırıb. Qadın güreşçilərin yarışından sonra sərbəst güreşçilər də mübarizə aparacaq. Bugün eyni zamanda Yunan-Roma güreşində Talih Məmmədov uduzu və birinci medalı qazana bilməyib. Yalnız bugün birinci medalı bizə, əziz dostlar, qazandıran Bela Kandelaki olub, əziz dostlar. O birinci medal qazanaraq Yunan-Roma güreşində yekun nəticəni imzə atıb. 2-1-3, 1-gümüş, əziz dostlar. Yenə bu yarışda nəsə xəbərlər olsa sizə ötürməyə çalışacağım, əziz dostlar. Birazdan sizə Qarabağdan çox vacib xəbərim olacaq. Çox vacib xəbərdir. Dalğanı dəyişməyin, əziz dostlar. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, əziz dostlar. Hoş geldiniz. Çox sağ olun, əziz. Murad Bey, işlər necə gedir? Koronanın qaydalarına, Covid'in qaydalarına riayət edə bilərimi? Əlbəttə, tüp, yəni hər bir qaydaqda riayət olunur, mən hamını da çağırıram. Həqiqətən də heç uzağa getməyəm. Murad Qafarov koronavirusa yoluxub, lakin qalib gələn şəxslərdəndir. Çox şükür. Birinci Allah tamamı, ikinci də bizim öz həkimlərimizə, dövlətimizə öz təşəkkür edirəm. Bir məsələyə toxunum. Yəni indi siz bu xəstəliyə real tutulmuş, lakin sağalmış insansınız. Siz bəzən bu xəstəliyi dırnaq arası bilənlər, önəm verməyənlərə bir vacib mesaj göndərə bilərsiniz siz. Qarabağ ciddiyə alsınlar. Həqiqətən də bu xəstəliyi var. Yəni sulmamaq üçün də mütləq deyilənlərə riayət olunmalıdır. Mənə bəzən çatmır. Koronavirusa yoluxanlar, deyirəm nə yaxşı ki bizim Daxili İşlər Nazirliyinin əməkdaşları bu məsələyə çox diqqət yetirir. Koronavirusa yoluxan şəxslərin bəziləri maskasız küçələrdə gəzirlər. Onlara zaten cinayət işləri açılır, amma belə olmaz. Yəni xalqı düşünək, milləti düşünək. Mütləq, hətta ictimai qımaq da olmalıdır. 100%. Amma çünki mənim vətəndaşım deməlidir ki, sən məni yoluxdura bilərsən. Şimdi oğlum elgavan tutur, sen beni yoktura da bilersen, bunu mütle demelidir. Muayca aldığı müddətdə tibb işçilərinin yanaşması hoşuma geldi mi? Ümumiyyətlə, necə idi vəziyyət? Bunu koydu, valla, həqiqətən o yayın suyu hazır üstündə, o geyimdə olmaq, həqiqətən də, yəni personel yüksək səviyyədəydi. Mən dövlətimizə də üstə şəkkürmü bildirəm, yəni hər bir şey vaxtında çatdırılırdı. Yəni, hər bir şey ödənilir. Həkimlərimizin təcili yardım işçilərimizə üzərinə çox böyük iş düşür. Hətta biz söylüyorduk ki, müharibə vaxtı əskərlərimiz cəbhədə, həkimlərimiz isə bu COVID-lə amansız bir mübarizə aparırlar. Bəli, onlar da həqiqətən də sözünlə həkim mənasında son qəhrəmanlarıdır. Zaten cənab prezident onları qiymətləndirir. Əziz dostlar, davam edərkən bu qrupdan minimum Murad və maksimum neçə xal toplaya bilərik? Könül istər ki, həqiqətən də çox xal toplamalıdır, mən deyim. Mən həqiqəti demək lazımdır. Bugün o millətlər liqasında tutumumuz bizi, onu demək əsas verir ki, biz qrupdan yaxşı xal toplayırız. Mənim fikrimcə minimum 4, maksimum 6. 6, Lüksemburg orada burada odmaq, yoxsa Serb, İrlandiya, Portugaliya möcüzələri? Bizdə Lüksemburgdan 4 xal toplamaq, digər 2 heç-heçə 1 xal toplamaq. Portugaliya bəs? Evet, onlar da. Məsələn, Mətrifat, Tadaşov, qardaşları. Onlar da da. Portugaliya sürprizi olarmı? Portugaliya sürprizi. Çətindir ama. Çətindir. Yaxşı, Dibiazin 4 oyuna 4 heç-heçə 0 gol bıraxıb, 0 gol vurub. Nə gözləyirsən? 8-1-2 sistemi olmasa yaxşıdır. Ha. Çox təşəkkürlər. Minimum 4, maksimum 6. Ən yuxarı göstərici hələ ki Muraddan gəldi. Təşəkkürlər. Onda ki, müqəmətli gələyəm, müstəşəndək. Tanrı Türkü qorusun. Hələ, amin inşallah. Rəsul qeyd edir hamısını. İnstagramımız Rəsul tərəfindən, YouTube-muz Rəsul tərəfindən və eyni zamanda fotolar, videolar burada canlı olaraq çəkilir və hal-hazırda da o qeyd elədi. Murad minimum 4, maksimum 6 vurguladı və 1-4 göstəricilərində geridə qaldı bu göstərici. Məsəl üçün, Bəhruz bəy və İkram bəy dedi ki, 1-4, minimum 1, maksimum 4, amma Murad tam fərqli söylədi, əziz dostlar. Sən ora bir dənə işığa bax, mən xəbər oxuyum. Zəng gəlsə, mən xəbər elə, basın. Deməli, növbəti xəbərim Həbib Nurməhəmmədovdan olacaq, əziz dostlar. Qarabağ azərkeşləri biraz da intizarda qalın. Bu Həbiblə bağlı xəbərimi yekunlaşdırım. MMA döyüşçüsü Həbib Nurməhəmmədov Çempionlar Liqasının 8-1 məclisi çərçivəsində atılmış püşkətmən etkisində növbəti mərhələyə keçəcək komandalarla bağlı fikir və düşüncələrini söyləyib. Maraqlı açıqlamalar verən Həbib Nurməhəmmədovun açıqlamaları belədir, əziz dostlar. Belə ki, o vurğulayıb ki,
UEFA Çempionlar Ligası'nın 8'e 1 mənsi çerçevesinde Borussia Mönchengladbach Manchester City maçında City aşkar favorit ve Mehmet Meryem'e geçecek. Lazio Bavaria oyunda sürpriz olmaz Almanlar geçecek. Leipzig Liverpool maçında Liverpool geçecek. Atletico Madrid Chelsea karşılaşmasında ise o bildirib ki İngilizler Mehmet Meryem'e geçecek ve Atletico Madrid mübarisini etken dayandıracak. Maraqlıdır. Portugalya ve İtalya cütlülərinin Porto Juventus'da ise burada da bir sürpriz olmayacağını söyleyip Həbib Nurməhəmmədov Instagram səhifəsində bu barədə fikirlərini yazıb. Eyni zamanda Atalanta Real Madrid karşılaşmasında İspanların, Sevilla Borussia Dortmund mücadiləsində ise Almanların növbət mərhələyə keçəcəyini düşünüb. Həbib Nurməhəmmədov bildirib ki, Barcelona PSG karşılaşmasında ise o PSG'nin növbət mərhələyə keçəcəyini, Barcelona vaxtı heç Madridin 4-də 1 mərhələsində mübarizəni keçə bilməyərək dayandıracağını, iki İspan komandasının 8-də 1 mərhələsindən turnirə vidalaşacağını bildirib əziz dostlar. Bu da Həbib Nurməhəmmədovun öz Instagram səhifəsində Çempionlar Liqası ilə bağlı fikir və düşüncələri idi əziz dostlar. 596-71-04 şəhər telefonu aktivdir əziz dostlar. İdmanda Instagram səhifəsi və İdmanda 104 dəfə YouTube kanalına bizi izləyib abunə ola bilərsiniz. 596-71-04 Dünya Çempionatı 2022 seçmə mərhələsi çərçivəsində Azərbaycan milli komandası minimum və maksimum neçə xal toplaya bilər? İkram bəy və Bəhruz bəy 1-4 minimum və maksimum. Ən daha çox göstəricisi isə Murad Qafarovdan gəldi. 4 və 6 göstəricisi. Alo. Alo. Yalnız ekranın səsini alın, zəhmət olmasa. Alın. Kimlə danışıram bəy? Tural. Necəsiz Tural bəy, necəsiz? Çox sağ olun, minnətdarım. Necəsiz? Təşəkkür. İlk dəfədir mi danışıram Turalla? Bəli. Tural, Tural bəy, dərhal söhbətə keçid alaq, amma almamışdan öncə bir məsələyə toxunum. Bu Covid qaydalarına riayət edə bilərikmi? Ən azından çalışırıq. Bizim borcumuz onu eləməkdir. Hər kəs öz borcuna məsuliyyəti yanaşsa, mən də tez qalib gələrik də bu virusa. Tural nə ilə məşğuldur? Mən nəqliyyatçıyam. Tamam. Tural, bir məsələyə toxunum. Çempionlar, deməli, bu Həbib Nurməhəmmədovun fikir və düşüncələrinə razısan mı? Hadis təqribi, belə deyim də, razıyam. Bir dənə Juventus başa düşmədim kimdən. Porto ilə oynayır və deyir ki, keçər Juventus. Juventus keçəcək, dedi. Bircə dedi ki, Atletico Chelsea-ni keçəməyəcək, Barça da PSG-ni. Barça PSG-ni, mən ona razılaşmaq da olar, olmamaq da olar. Aha. Məntiq var o ki, onu bilmək o çətindir. Amma Barça məncə bugünkü gün, PSG-də yaxşı günlərini yaşamadır ya. Ona görə biraz çətindir. Çox hörmətli Tural bəy, öz futbolumuza qayıdaraq Dünya Çempionatı 2022-ci seçmə mərhələsi çərçivəsində Azərbaycan, Portuqaliya, Serbiya, İrlandiya və Lüksemburqla qarşılaşır. Minimum və maksimumlarımız gəlsin. 1 və 3. Onlar Lüksemburqdan mı olar, yoxsa bir möcüzə gözləyirsiniz? Dibiazin gəlib 4 oyuna 4 çəkəcək, 0 gol, 0 gol vurmuşuq, 0 buraxmışıq. Bir ümid var, işıq var, yoxsa bizi o işıq sadəcə aldadır? Belə deyim də. Mənə qabaq gedən yanımda dedi. Murad bəy. Murad bəy dedi ki, biz gərək o buraxdığımız, buraxmadığımız qollarda fəxr eləmək bizə aiddir. Mən İkram bəy, onu İkram bəy demişdi, bəli. Bəli. O tamamilə o fikirlə razı və o təsdiq olması məsələ deyil də, belə. Aha. Amma o ki qaldı, nədə onları? Dibiyazi məşqçisi deyil, bizə özümüzdə problem Dibiyazi dedi. Bizdə futbolçu yetişir. Yəni Guardiola'nın qoya-qora eyni nəticələr olacaq. Bizim özümüzdə onu üçün mən deyəcəm, amma yaxşı, onda sualı belə qoyum da, niyə bizdə yaxşı futbolçular yetişmir? Çünki bizim futbolla cavab olan qurumlar öz işlərini yaxşı qurmayıblar. Mən elə hesab edirəm. Allah köməyiniz olsun. Çox minnətdaram sizə. Sağ olun. Bu Tural idi. 596-71-04 Tural 1-3 söylədi əziz dostlar. Minimum 1, maksimum 3. Hətta İkram bəy ilə Murad Qafarovun fikirlərindən tamam fərqli fikirlər söylədi. Dedi ki, yox qardaş, daha az olacaq. 1, minimum, maksimum 3 əziz dostlar. Mənim sizə xəbərlərim var. Təbii ki, bu xəbərləri ilərləyən dəqiqələrdə mütləq çatdıracağım. Vurğulayım ki, nə xəbərlər olacaq. Tottenhamlə bağlı bir xəbərim var. Qonu ötürüm sizə. Daha sonra bir musiqi fasiləsində vaxtımız olsa keçid alacaq. Amma siz də 596-71-04-də zəng edin. Deyin görək bizə Dünya Çempionatı 2022-ci seçmə mərhələsi çərçivəsində Azərbaycan milli komandası Portuqaliya,
İrlandiya, Lüksemburg və Serbiya ilə qarşılaşır. Minimum və maksimum bu qrupda neçə xal toplaya bilərik? Maksimum söylənildi 4-6, doğru mu? Bəli, minimum isə 1-3 dedilər bizə. Siz nə düşünürsünüz dostlar, hörmətli dinləyənlər? Tottenham'in futbolcusundan sizə xəbərim var. O futbolcuyla müqavilə uzanacaq. Söhbət son minlən gedir əziz dostlar. Bu futbolcu 2020-ci ildə, yəni bu il ölkəsində Cənubi Koreyada ilin ən yaxşı futbolcusu seçilib əziz dostlar. Tottenham komandasıyla futbolcu yeni müqavilə imzalayacaq. Tottenham'da olmaqdan məmnun olduğunu bildirən son müqaviləni uzatmağa da razıdır. Onun Tottenham ilə müqaviləsi 2023-cü ilə qədərdir. Daha 2 il, hələ 3 ili var. Klub ondan razıdır. O da klubdan 3 ilin tamam olmasına hələ kifayət qədər vaxt var. Müqaviləni uzadırlar. Yəni, müqavilə əsasında 2025-ci ilə qədər o Tottenham'də top qovacaq yarım müdafiəçi. 28 yaşlı Son Heung-min əziz dostlar. 2015-ci ildə o Tottenham'da iştirak edir, çıxış edir. Bayer Leverkusen'dan isə Tottenham'a gəlib əziz dostlar. Son Heung-min əziz dostlar. Xəttə dinləyici yoxdur. Amma siz zəng edə bilərsiniz. 596-71-04'ə. Deyin görə bizə Dünya Çempiyonatı 2022'nin seçmə mərhələsi çərçivəsində Azərbaycan Milli Komandası. Minimum və maksimum neçə xal toplaya bilər? Minimum 1-3 söylədilər, maksimum isə 4-6 bildirdilər. Siz zəng edə bilərsiniz. Mən isə birazdan sizə Fənərbahçədən xəbər ötürəcəm. Hakan Çalhanoğlu'dan çox vacib bir xəbərim var. Dinləməyi unutmayın. Real Madrid dinləyənlər, sevənlər maraqlı bir özəl xəbər çatacaq. Dostlar, Qarabağla bağlı çox mühüm bir xəbərim olacaq. Çox önəmli bir xəbərdir. 596-71-04 aktivdir. Dünya Çempiyonatı 2022-nin seçmə mərhələsi çərçivəsində Azərbaycan Milli Komandası minimum və maksimum neçə xal toplaya bilər? İdmanda Instagram səhifəsində fikirlərinizi yaza bilərsiniz. İdmanda 104.fm YouTube kanalımız var. Kanalımıza abunə ola bilərsiniz. Videolarımızı izləyə bilərsiniz. Bizim dostumuza çevrilə bilərsiniz. 3wspacefm.az saytından ölkənizdən və bölgənizdən olaraq bizi rahatlıqla dinləyə bilərsiniz. Sırada isə o şəxsin ifasında musiqi gəlir. Çox sevirəm. Maris Burkamızın əmək xalq artistidir. Şöhrət ordeni çox dəyərli bir şəxs. Emranı. Məsum İbrahimov Azərbaycan qoyub ora. Baxım deyək. Qoymayım, sən çağır gəlsin, qoysun. Dur, tez qoymayım, qoymayım, çağır gəlsin. Söhbət Məsum İbrahimovdan gelir, əziz dostlar. Efir vasitəsilə sevgilərimi, salamlarımı, saygılarımı çatdırıram. Hörmət və rəğbət dəstədiyim bir şəxsdən Azərbaycan mahnısı gələcəyiz dostlar. Və Can Halib, Alim Qasımov, Xəyyəm İstanovun qələbə mahnısından sonra Məntum İbrahimov Azərbaycan söyləyəcək İqmanda proqramında və daha sonra sizə Fənərbahçadan Hakan Çalhanoğlu'ndan xəbərim olacaq. Bildirdiyim kimi Qarabağla bağlı çox önəmli bir xəbərim var. Real Madriddən də xəbər verəcəm sizə. Musiqi gələnə kimi siz də 596-71-04-də zəng edə bilərsiniz. Deyin görə, Dünya Çempiyonatı 2022-nin seçmə mərhələsi çərçivəsində Azərbaycan Milli Komandası minimum və maksimum neçə xal toplaya bilər? Minimum 1-3, maksimum 4-6 söylədilər. Azərbaycan deyəcək Məsum İbrahimov. Axtarıram. Buradan hara girdin sən? Hara girdin sən buna girmək üçün? Və? Göz axtarır ki. Emur Əsəd güclənilmiş bir şəkildə axtarışlarını davam edir. Tapdın mı? Tapmadı. O zaman gəl Sami Yusufdan Azərbaycan verək. Ona kimdə biz o mahnı inşallah tapacağıq. Olur arada belə texnik hadisələr. Amma Sami Yusuf Azərbaycan bizə söyləyəcək. Daha sonra isə biz ilənləyən dəqiqlərdə Məsum İbrahimovdan Azərbaycan dinləyəcək. İnanıram ki, bu mahnını da yəni, tapacaq. İnanıram buna. Onun performansına inanıram. Sami Yusuf Azərbaycan. Tapa bildiyimi? Axtarışlar davam edir. Gəlməyi ilə qurtmağı bir oldu. Bax, Endurun da özəlliyi budur. Gəlməyi ilə mahnıları itirib tapa bilməməyi budur. Yəni bu özəlliyi yalnız Endur əsədən malik, məxsus əzizdə olsa. Tapa bildiyimi? Biraz yaxşı tərəfə tapacaq. Deyir məni təriflə. Sən zaten təriflə layiq insansın. Sən nəyi tərifləyim? Necə? Yox. O da yoxdur. Tamam. Yaxşı. Zamiq əsgər mahnısı. Var mı bizdə? Nə oldu? Şəbnəm Məhmədova hamısı bizdə var dedi, amma sən tapa bilmədin. Ortadan ikimiz də getdik. Hə, olur. Səmimiyyət, özəllik. Gəldi, dinləyək. Zamiq Əsgər mahnısı.